Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebul Kasım Muhammed. Ve âlihi teyyibin tahirin el mükerremin el muntecebin ve lerni ala erdaihim erdaillah ve munkiri fezailihim ecmerin minel an ila ligai yevmiddin. Amma ba'd, rabbi şrah li sadri ve yessir li emri ve ahlul ugdeten min lisani yefkahu gavli. Bi hakki zehra ve ebiha ve berliha ve beniha ve sirril mustevdari fiha. İbadallah, usikum ve nefsi bitegvallah ve tegvel kulub. Selamun aleyküm. Özümü ve siz, aziz ve hürmetli müminleri, Allah'ın emirlerine riayet edip, Allah'ın nehilerinden, qadağalarından çekinmeye davet edirəm. Şükürler olsun Allah'ın sonsuz minnetinə, Allah'ın lütfünə, Allah'ın inayetine ki, Allah bize yeniden öz evinin sakini olmaq icazəsin ve lütfün halımıza şamil elədi. Allah'ın da verirəm. Öz Allahlığına xatir ölen günümüze kadar bizi öz kapısından başka kapılara salmasın. Ve bizi de öz evine geliş ve gidiş ki büyük nimetdir, bu nimeti gözünde kiçildenlerden karar vermesin. Daimen Allah bize lütfeylesin. Allah'ın evine gelmeyimiz ve gitmeyimiz, ibadet ve itaatimizi Allah'ın bize xüsusi rahmeti hesab eləyək. Allah'ın bize xüsusi inayeti hesab eləyək. Bu namaz ki bizden baş verilir, biz tarafından kılınır. Bu ibadet ve itaat ki nöksanlı da olsa yerine yetiririk. Bunların hamısını Allah'ın xüsusi rahmeti hesab eləyək ki Allah bize gücümüzden, güdretimizden ve kabiliyetimizden artık şeyler verip ki biz Allah'ın karşısında eğilə bilirik, ruku eləyə bilirik, səcdə eləyə bilirik. Allah bu büyük nimetlerin öz rahmetine xatir elimizden almasın. Kalmıştık biz rivayetin ikinci hissesinde ki Allah müteal salamun aleykum müminlere aleykumussalam. Allah müteal öz qəzəbin günahlarda qərar verib, gizlədib, məsiyyətdə və günahda Allah'ın xüsusi qəzəbi gizlənib. O iki, Allah bəzi günahların müqabilində verilən əzabların barəsində xüsusi həddi qoymur. Bəzi günahlar var, onun müqabilində həddini Allah müteal təyin edir. Eynən savablar da o cürdür ki, keçən rivayətlərdə bəzi hissələrin demişdik. Məsələn, hər bir əməlin müqabilində görürsən, o əmələ müvafiq olaraq Allah mükafatı təyin edir. Mükafatı təyin edir. Ama bazı əməllər var ki, savabların müqabilində Allah mükafatı təyin eləmir. Mükafatı gizli saxlayır. Ki biri biz təzə keçirdiyi ömrümüzü, məsələn, Ramazan ayı barəsində. Biri də müəyyən, bir neçəsi də müəyyən əməllər barəsində ki, onun, məsələn, bəzi rivayətlərdə var, görürsən, namaz barəsində ki, namaz qılanlara Allah nə mükafat verər, yadda saxlayaq, bu rivayətlərin çoxu müstəhəb namazlara aiddir. Vacib namazların həddi bəzi yerlərdə müəyyən olunmur. Allahın özünə məxsusdur. Bəzi rivayətlərdə də bir hissəsi bəlli olunur. Ümumiyyətcə, vacibat əməlin yolun müqabilində Allahın verdiyi mükafat rivayətlərdə mütləq bizim başa düşdüyümüz hədd qədər deyil. Amma ondan artığı var. Bəzi rivayətlərə baxırsan ki, məsələn, məsumlar bizi belə daha düşündürə biləcək və bizi başa sala biləcək sözlər deyiblər. Bəzi rivayətlərdən anlaşır ki, biz başa düşmədiyimiz həddidə Allah bir namazın müqabilində insana mükafat verir. Eynən də günahlar o cürdür. Bəzi günahların müqabilində Allah bir hədd qoyur. Bu günahın müqabilində bu qədər cəza təyin olunub. Bəzi günahlar var ki, görürsən ona hədd və təyin olunmur. Rivayətlərdə o həddi təyin olunmayan günahlar günahı kiçik görməkdir. Baxın, biz rivayətlərdən belə başa düşmüşük ki, böyük günahların müqabilində, böyük cinayətlərin müqabilində Allah müteal həddi təyin eləmir ki, bəşər övladı bundan qorxsun, bunu yerinə yetirməsin. Amma görürsən, bəzi hədislərdə məsumlar günahı kiçik hesab eləməyin, həmən o hədsiz təyin olunan əzablardan təyin eləyib. O əzablar ki barəsində veriləcək onun həddin qoymayıb. Yəni bu günahı kiçik saymaq nə qədər böyükdür ki Allah buna həddi təyin eləmir ki bəşər ondan neynəsin, həzr eləsin, çəkinsin. Biz qalmışdıq keçən cümə İmam Baqir ağanın bir dənə hədisində ki ən böyük günah odur ki insanın əti və qanı haramdan qurula və onunla formalaşa.
ki ve rivayetin de bazı hisselerin demiştik. İmam Baqir aleyhisselam buyurur ki, İttəqül mühəqqərat minəz zunub. Günahları kiçik hesab eləməkdən çəkinin. Ümumiyyətlə, baxın, neçə cümədir. Rivayətlər ancaq bu cür, oxuduğumuz rivayətlər bu cür başlayır. İmam əmr eləyir, İttəqül mühəqqərat minəz zunub. O günahları kiçik hesab eləməkdən mütləq çəkin. Mütləq və mütləq çəkin. Məsumun bizə qoyduğu əmr bilirsiniz nədir? Quran ayələrində var, bəzi əmrlər var ki, o əmrlər zahirən müraciətdir əslində. İndi əlbəttə səmadan gələn əmir bizim üçün başqa bir tərəfi var. Bizim səmaya elədiyimiz, yuxarı aləm elədiyimiz belə də bir mənada. Müraciətimiz başqa şeydə, əlbəttə məcazi mənada. Məsələn, Allaha deyir, ihdinə sıratəl müstəqim, məni düz yola yönəlt. Bu bir əmr formasıdır, amma əmrin içində bir xahişi var. Bizim həddimiz yoxdur ki, Allaha bu cür əmr eləyək. Və s. və ilaxir. Məsumların baxın rivayətlərində neçə cümədə oxuyuruq. İmamlar buyururlar, İttəqül mühəqqərat minəz zunub. Günahlardan mütləq çəkin. Və istisnasız qoyur, ha imam. Günahları kiçik hesab eləməkdən çəkin. Onu yerinə yetirmə. Nə səbəbə fə innə ləha talibən. Baxın, çox xüsusi bir dənə mətləf var bu rivayətin içində. Bir neçə dəqiqə barəsini istəyirəm danışaq. Fə innə ləha talibən. Deyir ki, günahları kiçik hesab eləməkdən çəkin. Fə innə ləha talibən. O hər bir günah ki var, sən düşünürsən nə olacaq? O nə olacağın özünün xüsusi tələbləri var insandan. Xüsusi tələbləri var. Nə tələbləri var? Bu nə kiçiyinin biri nədən ibarətdir? Dünən mənə bir nəfər danışırdı. Deyirdi, bir dənə savadlı və talantlı bir nəfər var idi. Deyir, barəsində müsahibə götürürdülər. Bir neçə dil bilirdi, bir nə qədər çox yüksək təhsili var idi. Deyirdi, o bir dənə xüsus narkomaniya düçar olub, müftəla olub o xəstəliyə. Allah pənah versin gənclərimizə bu cəhətdən. Allah pənah versin bu cəmiyyətə, bu millətə, bu xəstəlikdən amanda qalsın. Deyirdi ki, məsələn, ondan ki, müsahibə götürürlər ki, nə tövsiyə eləyərdin, sən ki, bu qədər savadlı adamsan, sən ki, bu qədər düşüncəli adamsan, bu cəmaata nə tövsiyə eləyərdin? Deyirdi ki, bir dənə onu deyərdim ki, o ki fikirləşirlər, onlar ki, bir dəfə ilə nə olacaq? O bir dəfə yerinə yetirsəm nə olacaq ki? Deyir, birinci ondan çəkinin. Da nə gəlir ondan sonra gəlir? İmam buyurur ki, İttəqül mühəqqərat minə zunub. O günahları gözündəki kiçiltmisən, o kiçik baxmaqdan çəkin. Fə innə ləha talibən. Onun səndən xüsusi tələbləri var, istəhləri var. O səni xüsusi şeylərdən saxlayacaq. Necə? Yəqulu əhədəkum əz uznibu və əstəğfir. İmam deyir, sizdən biriniz deyər ki, uznibu və əstəğfir. Bir günah ki elədim, sonra dedim əstəğfir. Allah məni bağışda. Elə bundan bitdi. Düzdür, Allahın rəhməti çoxdur, bağışlayır. Bax, amma nələr təsiri olur. Nə səbəbdən imam deyir ki, imam deyir, yəqulu əhədəkum uznibu və əstəğfir. Sizdən bəziləriniz deyirsiniz, bir dəfə günah elədim, sonra dedim, Allah məni bağışla. Əlbəttə, günahdan sonra bağışlanmaq, o adamlar ki, qəflətdən günah eləyirlər. Buna şərait qoyub. Amma Allahın rəhmətinin genişliyindən, bilə-bilə də günah eləyən Allah yenə yol qoyur ki, heç olmaya qayıtsın. Heç olmuyor, ondan betər azğınçılığa getməsin. Amma da insan elə bilərəkdən israr eləsin ki, Allahın rəhməti var, məni bağışlayacaq, belə iş yoxdur ki. Allahın rəhməti üsyankar, israrkara şamil ola bilməz. Allahın rəhməti günahda israrlı adama şamil ola bilməz. Günah eləyib qorxub və qəti qərarlı olan insanların barəsində da Allahın rəhməti. Onlar ki günahda israrlıdırlar, bilə-bilə hamısını eləyirlər ki. Məsələn, İmam Sadiq əleyhissalam deyir, bəzi insanlar bir günaha mübtəla olurlar, başqa günah yerinə yetirmirlər. O günah ilə özünə təsəlli verir ki, məndən bir günah baş verir. Amma deyir, fikirləşmir ki, o bir günahın içində Allah onun eləmədiyi digər günahların qoyduğu təsiri özündə cəm eləyib. Diqqət edirsiniz, bir yalana mübtəla olub, bir qeybətə mübtəla olub, bir böhtana mübtəla olub. Fikirləşir ki, bir dənə qeybət eləyirəm də, başqa heç bir şey eləmirəm. Amma qeybətin içində eləmədiyi günahlardan da böyük təsirlər bir qeybətin içində nə olub? Cəm olub. İmam buyurur ki, onlar ki, yəqulu əhədəkum uznibu və əstəğfir. Sizdəndir bəziləriniz deyirsiniz ki, bir günah elədim, dedim əstəğfir. Düzdür, Allah bağışlayır. İnnəllahə Əzzə və cəl yəqul. Amma baxın, Allah mütəal nə deyir? Sənəqtubu ma qaddəmu və asarəhum və kulli şeyin əhsəynahu fi imamin mubin. Yasin surəsində Allah mütəal buyurur ki, tezliklə onların göndərdiyi əməlləri lohu məhvuzda, onların əməl dəftərində yazacaq. O təsirlər ki, günahdan qalıb, hamısı orada qeyd olunub. Və qalə Əzzə və cəl və Allah mütəal buyurur, İnnaha
İn teku miskale habbetin min kardelin, her kimden bir kardal denesi kadar günah baş verse, ki bu ki insan onu kiçik bilirdi, fetekun fi sahretin ev fi semai, semavati ev fil erd, yehti bihallah. Deyir, o günah ki beşer evladı senden baş verir, ister büyük taşların arasında, ister yerde, ister semada, harda olursan ol. Bakın, ne acibdir Kur'an-ı Kerim'de Allah-u Teala insanın düşündürmeye ve suallarını o gizlin kalan özüne getirdiği bahaneleri atır. Ki bazıları deyirdi, o Kur'an-ı Kerim buyurur ki, onlar elə düşünürler, böyük dağların arasında düşünende, ya böyük kayalaların, ya harda olanda ölüm onlara yetişmez. Əcəl gələn vaxtı onlar harda gizlənsə, əcəl onları tapmalıdır. Görürsən, insan bazen ölümdən istəyir qaça. Ölümdən qaçmağın rivayetlerdə yolu günahdan qaçmaqdır. Ölümdən qaçmağın yolu rivayetlerdə insan haqqı tapdalamamaqdan ibarətdir. Yoxsa məsələn sən istəyirsən ölümdən qaçasan günahı az elə. İstəyirsən ölümdən qaçasan məsumların məsələn həyat sirəsi həyatına tətbiq olsun. Yəni necə ölümdən qaçmaq? Aqibətdə onsuz da öləcəyik. O ölüm ki məsələn sən gənclikdə sən yaxşı ibadət və itaat eləyəsən, gələ riayət eləyəsən. Qur'an-ı Kerim deyir amma əcəl gələn vaxtda hara getsəz əcəlsizi tapacaq. Yəni qaçacaq yol yoxdur ki. Görürsən bəzi hadisələr baş verəndə insan istəyir ölümdən qaça. O hadisələri ki yaratmışsan orada ölüm sənə şamil olmalıdır da qaçacaq yer yoxdur. İmam deyir Allah müteal buyurur böyük daşların arasında yerdə göydə harda istəmişsə günah eləyəsiz onların təsirlərin yazmışıq və qiyamətdə sizə göstərəcəyik ki sizdən bu baş verib. İnsanın yaralanan bir yerin görürsən bəzən heç bir şeylə əvəz eləmir. Bir dənə yara vururlar insana. Məsələn, canının bir yerində bir dənə ləkə qalır, bir dənə hadisədə bir yanıq olur, ya görürsən bir kəsik olur, nə olur? İnsan ömrü boyu, məsələn, uşaqlığında olub, ha? Görürsən, bəzi yaralar var, bəzi yanıqlar var, ömrü boyu insanda təsiri qalır. Getmir ömrü boyu. Bəzi günahlar da var o cürdür. Üstü örtülür, Allah onu bağışlayır, amma böyük təsirləri qalır. İmam buyur, Allah mütəal buyurur ki, neynəmişəm, sənəktubu. Ma qaddəmi və asarəhum. Onların hamısının təsirlərini, o günah ki, bəşər onu kiçik bilir. Elə nə olacaq deyib eləyirdi, onların təsirlərini yazmışıq. Onlar ki, göndəriblər, onun hamısı əməl dəftərindədir ya. Bəzi rivayətlərdə var ki, İmam Sadiq əleyhissalam deyir, Allahın rəhməti bəzi insanlara, israrlı Allahın qabağında ağlayan, göz yaşı tökən, günahından xəcalət çəkənlər, o hədd olar ki, Allah onlara mələkləri də, onların barəsində şahid eləməz. Bir özü bilər qalan səddər uluyubdur da Allah. Bütün eyibləri örtər. Amma bəzi günahlar var ki, onlar örtülməz. O günahlardır ki, insan onu kiçik və adi hesab eləyir. İmam buyurur ki, siz harda nə günah eləmişsiniz? Yəti bihallah. Allah onu qiyamətdə sizə görsədəcək. Gətirəcək hesaba məhşərə. Burada mən 10 nəfərdən utanırdım o günahıma görə. İndi bəşər övladının xilqətin əvvəlindən axırına kimi nə qədər bəşər var? Ağlı kəsən var, səhniyə və cərciyə gələn var, hesaba duran var, hamısının gözü qabağında. 10 nəfərdən utanan bəşər, əgər qiyamətin hesabına mütləq yəqindirsə, onda bunu eləməz ki, mən 10 nəfərin, 5 nəfərin yanında bu günahı heç vaxt işgərə eləmərəm. İndi bəs bu səhnə ki, o səhnədə insanların sayı hesabı yoxdur, bunu sayıb qurtara bilməz, bəs bunların müqabilində necə? O düşmanım deyir ki, axırında buyurur ki, İnnəllaha lətifun xəbir. Ayə buyurur ki, Allah hər şeydən xəbərdardır. Allah həm yumşaq Allahdır, mehriban Allahdır və hər şeydən xəbərdardır. İmam buyurur ki, o günahlar ki, siz onu kiçik hesab edib yerinə yetirmişsiniz, burada da naümid olmayın. Bir dənə həddi var ki, Allah sizi bağışlayar, isrardan dönəsiz. İsrarlı olmayasız. O xəstəliyə ki, mürtəkib olmuşsan, əlacın məsələn, birbaşa tapa bilmirsən, azazla tap da. Əlacın birbaşa tapa bilmirsən, azazla tap. Görürsən o, sigaret çəkən adamlara deyirlər, birdən paşkanı qırıb ata bilmirsən, azaz elə da, üç-üç elə da. İndi bəzi qardaşlarımız var, məsələn, hacı dollardan birisi, o saya da düşmür ki, yox, dəl, o mən fikirdə döyüləm. Amma, məsələn, insafən də elə zarafat üçün deyirəm. Bəzi günahlar var, böyük günahlar, insan eləyə bilir, ondan əl çəkə bilmir. Bir nəfər, məsələn, üzr istəyirəm, bir içkiyə qurşanıb. Bir nəfər nəuzu billah bir zinakarlığa mübtəla olub. Bir nəfər hər hansı bir günah eləyə bilmir, azaz eləyə, birdən eləyə. Heç olmaya bunu neynəsin?
bir həddinən eləsin də. Əlbəttə o həddlərin hamısında təsiri var ha. Səhər o hissəsində rasın verib orada aləmi qatmasınlar bir-birinə ki, az az içmək olar ya məsələn, az az falan işlərdən. Yox, məndə yox. İndi bəzi şeylər var. Düz deyim, Sadıq əleyhissalama Şamdan bir nəfər gəlir deyir ki, içki xəstəliyinə düçar olmuşam, heç canımın ağrısına da dayana bilmirəm. Bu xəstəlik məni artıq mübtəla. İmam deyir ki, get, bir neçə dəfə döz o ağrıya. Səni nə qədər təkid eləsən, ondan istifadə eləmə. Düzdü evindən, aləndən, qohumdan, əqrabadan deyəcəklər ki, bu cür olmaz, sənə pis təsir eləyər. İmam deyir, dözüb dayansan. Bir neçə dənə çətinlikdən sonra görəsən ki, sənə Allah şəfa verdi. Bir müddətdən sonra gəldi imamın Mədinədə məhzərinə, imamla görüş, dedi imam, sənə canım qurban olsun. Həmən gündən ki, israrlı dayandım, düzdü əziyyətim oldu. Amma o əziyyət ilə hər dəfə məni, həm vicdanım, həm özüm-özümü danlayırdım, narahat olurdum. Həm o günah eləyəndən sonra peşmançılıq, həm bundan sonra gələn daha böyük cismi ağırlıqdansa bir neçə müddət, az müddət o şiddətli ağrılara dözdüm, gördüm ki, bu mümkün olan məsələdir. İmamlar buyururlar, hər bir kəs öz xəstəliyindən xəbərdardır. Bədbəxtçilik odur ki, adam bir mənəvi xəstəliyə düşə, amma ondan bir xəbər ola. İmam deyir, bir xəstəliyi özündə gördün, neynə? Onu dərhal çəkinməyə çalış və onun üzərində müalicə və islahatı ilə məşğul ol. Onlardan biri də günahları gözündə adiləşdirmək və kiçik bilmək. O zaman ki, imam deyir, belə bir şey gördünüz, ittəqul mühəqqərat. Çəkinin bu şeylərdən, bu şeylər sizi zəlalətə aparar. Pərvərdigara, sənə anda verirəm rəhmətinə xatir. Bizi ölən günümüzə qədər öz yolunda həqiqi tövbəkarlardan qərar ver. Pərvərdigara, səni anda verirəm rəhmətinə xatir. İki dünya bizi rəhmətindən ayrı salma. Pərvərdigara, tamamı günahlarımızı rəhmətindən əff elə. Allah bizə islahat olunmuşların, salihlərin ömründən lütf elə. Allah bizi öz qapından başqa qapılara salma. Dərgahına açılan əlləri naümid geri qaytarma. Aqibətimizi xətmi bir xeyr elə. Hazreti İmam-ı Zamanın zuhurun təcil elə. Gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Ağanın sayəsində rəhbər müəzzəm və sail füqəhanı yerin göyün bəlasından hifz elə. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus-samad. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvən əhəd. Sadəqəllahu aləyyul rəzim və səlamu aleykum və rəhmətullah və bərəkatuh. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala sayyidina ve nebiyina ve habibi kulubina ve şefii zunubina Ebil Kasimi Muhammed. Ve alihi tayyibin tahirin el mukarramin el muntajabin ve la'un ala erdaihi merdaillah ve munkir fazailihi mecmarin min el an ila liqai yevmiddin. Amma bəd, Rabb-i şirah li sadri və yəssir li əmri və əhlul uqdətən min lisani yəfqəhu qavli və həqqi zəhra və əbiha və bərliha və bəniha və sirril müstəvdərifiha ibadəlləh, usikum və nəfsi bitəqvəlləh və təqvəl qulub. Şükürlər olsun Allahın sonsuz minnətinə ki, Allah bizim halımıza şamil elədi. Yenidən biz möminlərlə bir arada Allahın evində görüşə bildik. Allah sənə həmd olsun ki, sən bizə bizim düşüncəmizdən və qabiliyyətimizdən, bizim gücümüzdən, gücümüz çatıb eləyə bilməyəcəyimizlərin belə müqabilində böyük neymətlər lütf eləmsən. Allah bütün möminləri bir-birinə qarşı rafu mehriban eləsin. Bir dənə məsələni deyim mövzudan qabaq. İnsafən bəzən adam möminlərdən bir müddət ayrı qalandan sonra hiss eləyirsən ki, möminlərə qarşı, hansına qarşı məhəbbətin var ya yoxdur. Əlbəttə, mömin isə biz gərək hamısına qarşı məhəbbətimiz ola. Allahı şahid tuturam ki, məsələn, düzdür imamın hərəmində adam da imamdan çox heç kimdən artıq darıxmaz. Bu cürdür. Bəzən olur da, məsələn, adam yol boyunca bir çətinlik olar, müşkül olar, adama bir qəribə hal gələr, darıxmaq olar, nədənsə nigarançılıq olar. Onlar hamısı hərəmə qədərdir. Onlar hamısı imamın qapısına qədərdir. Oradan sonra da görürsən ki, onların hamısı neynədir? Səlqə səhmana düşdü. O bir dənə rahatçılıq verər adama imam. Amma elə bununla da belə, o hərəmdəki o möminlərin yadlarından çıxmadı bu getməyən qardaşlar. Onda bəlli olur ki, möminlərin bir-birinə qarşı mehribançılığı var. Allah şahid tuturam öz adımdan. İnsafən, məsələn,
imamın yanında olup hörmətsizlik olmasın, ama elə möminlər üçün çox darıxmışdıq. Elə bir-birimizin də barəsində yaxşı mənada zikr eləyirdik. İndi bayaq siqaret məsələsinə danışdıq, sonra hacının üstünə düşməyən siqaret belə qəti bir haram dövrüdən Ayətullah Məkarim Şirazidir. O işlərə də Kəbul Avidadi baxır. Yatmasa əgər, bundan sonra bu cüməni Kəbul Avidadi eləyəcək. Sigarətə görə bir neçə adam məcidindən qaçırıb, görək bundan sonra Allah sağlasın inşallah. Narahat olma, Rasimə deyəcəm, o hissəsini verməsin də. Zadiyə yolda demişdik ki, bir nəfər var idi, əhli xilafdan idi, dəstəmazında müşkül var idi. Bu da məlum məsələdə, da indi bunun əhli xilafsa, bunun dəstəmazında problem olmalıdır. Da indi bu imam nə deyib, onun əksini eləməlidir. Da bunlarda bu cür olub da. Hə, məsələn, bir neçə dəfə demişdik ki, bununla işin olmasın, düzdür. O, məsələn, o əhli xilafdan da qaçdı getdi. Da indi bilmir ya, harada bənd alacaq, harada dayanacaq. Nəysə, əz qəza, bu cəhətdən, məsələn, bu cür anlaşılmasın, elə siqaretin barəsində, mən onun siqareti misal üçün dedim da, belə hacı ilə də o məsələ ilə bağlı ciddi məşğullar, işlər gedir ki, gərək o məsələni yoluna qoysun. Allah sizi salamat eləsin ki, biz bir-birimizdən ayrılanda da bir-birimizin barəsində xoş gümanda oluruq. Olur da, hər cəmiyyətin içində istəsək də istəməsək də nigarançılıq ola bilər, bunlar normal haldır. Amma bir cür olsun ki, sonra bir-birimizin barəsində mehriban ola bilək, bir-birimizin barəsində xoş gümanda ola bilək və bir-birimizin də qədrin bilək. Əmir Əl-Müminin buyurur ki, Həzrət Peyğəmbərdən də var, bir-birinizin ehtiramını saxlayın, bir-birinizin qədrin bilin. Siz istəsəz də istəməsəz də zamansız bir zamanda bir-birinizdən ayrılasınız. Nə qədər müminlərin bir-birinə mehribançılığı olsa, bir o qədər də qiyamətdə mükafatları çox olacaq inşallah. Bizim mövzumuz qalmışdı təkəbbürlə bağlı ki, bir mənəvi xəstəlik idi. Hər cümə bir neçə dənə ayə, bir ayə və bir neçə dənə rivayət oxuyurduq. Mən bilmirəm, bu ayəni oxumuşdum ya yox, insafən razım, axşam vaxtı olub baxa bilməmişəm, amma deyirəm, o müharibədən qaçanın rivayətini oxumuşduq cümədə ki, özündən çox böyüdü, Peyğəmbərdən belə özünü üstün bilirdi. Sonra müharibədən qaçanda ayaqqabısının biri əlində idi, biri də ayağında. Demişdi o rivayəti, əz qəza deyərdin, deməmişdim, bir də deyərdim da mən də, sən də qalmışsan. Baxın, təkəbbürü bir dənə xəstəlikdir ki, Allah mütəal Quran-ı Kərimdə bir neçə dənə cəhətdə ki, insanların üzünə özünün lütfün bağlayar və heç vaxt açmaz və heç vaxt qaydışa yel qoymaz. İsrarlı və davamlı təkəbbürlü xəstəlikdən qayıtmayan insanların barəsində Allah mütəal buyurur. Ərəf surəsi da Allah buyurur ki, innellezine kezzebu bi ayatina vestekberu anha. O kəslər ki, bizim ayələrimiz Allah mütəal buyurur ki, mənim hökmlərimi yalansaydılar. O kəslər ki, peyğəmbərə Allah ayə nazil elədi, onu yalansaydılar. Vestekberu anha və onun müqabilində öz başınalıq elədilər. Təkəbbürün yəni mənası bu. Bir nəfər Allahın əmri müqabilində öz başınalıq eləyirsə, mənası budur, bu təkəbbürün xəstəliyidir. La tufəttəhu ləhum əbvabu səmai və la yədxulun əl-cənnə hətta yəlicəl cüməl fi səmmil xəyyat. Allah mütəal buyurur ki, o kəslər ki, mənim ayələrimi inkar elədilər və o kəslər ki, mənim hökmlərim müqabilində öz başınalıq elədilər, dik başınalıq elədilər, özlərin böyük saydılar, heç səmanın qapısını onun üzünə açmaram. Bu qədər rəhim və bu qədər həlim olan bir Allah, bu qədər bizim hər günahımıza dözən Allah, səbr eləyən Allah, hər günah müqabilində neymət verən Allah ki, bəlkə qayda, utana qayda, bu qədər mehriban Allah deyir ki, la tufəttəhu, onların üzünə açmaram, tufəttəhu ləhum əvvabu səma, onların üzünə açmaram mən heç bir səmanın qapısın. Səmada məqsəd, yəni behiştin qapısın. Səmada məqsəd, yəni Allahın o əmrlərin yerinə yetirməyin qapısın. Səmanın bir neçə dənə cəhəti var Quran-ı Kərimdə ki, misal vurulanda Allah səmadan danışır. Bir mənası budur ki, behişt. Bir mənası da budur ki, səma ucalıq mənasında, yəni Allahın əmrləri uca bir dənə yerdə dayanıb. Onun üzünə səmanın qapısını açmaram, yəni ona lütf eləmərəm, hər hansı bir hökmümü yerinə yetirə. Təkəbbür bir dənə xəstəlikdir ki, kimin daxilində varsa Allah ona digər əmirlərinin qapısını açmır. Nə çox insanlar, görürsən, illərlə cəhd edir bir iş görə bilmir. Allah uzaq eləsin, adam gələn namaz qılan ola, oruç tutan ola, adam gələ xumus zəkat verən ola, adam gələ həccə gedən ola, gələ təkəbbürlü ola. Gələ təkəbbürlü ola. Cəhalətin, təkəbbürünün güzəş yeri var. Cəhalətdən çıxmış adamın təkəbbürü bəladır və müsibətdir ya, müsibətdir ya. Məsələn, sizə anda verəm Allaha,
belə səmimanə də bir dəfə qardaş kimi bir-birimizin sözünü keçəndə nə qədər faydası olur, keçməyəndə nə qədər zərəri olur. Bu illərdə bax, o laf belədir, o çox işlərin içində olanda məhcidin faal adamları bunu daha çox görüblər də. Nə qədər təsir olur. Bizi qoymayan amil hansıdır ki, eybi yoxda bundan keçim, böyüklük eləyim. İmam Sadiq əleyhissalam deyir ki, belə adamların ibadəti xüsusi ləzzəti var. Hətta Əmir Əl-Mömininlə də deyəsən, səhv eləmirəmsə hədis, əgər hər hansı bir məsumdan ki, deyir insan əziyyətli halda, cəmiyyət tərəfindən sıxılan halda elədiyi ibadətin ləzzəti çox ali olur. Əgər onu Allaha xatir səbr eləyib, Allah istəyən formada keçinə bilsə. Təkəbbür o şeydir ki, adam gərək elə möminlərin qabağında sadə ola. Təkəbbürün savab tərəfi budur ki, bir nəfər görürsən ki, heç belə-belə, daha heç nə Allah qəbul edir, nə peyğəmbər, nə imam, danışanda çox göylə danışır, onun qabağında təvazu eləməzlər ki. Bəzən görürsən cəmiyyətdə o cürdə bir möminin sözünü keçə bilmir, qabağında dil-dil ötür. Gəlir bir dənə, məsələn, bir zalimin qabağına düşəndə görürsən, səsi də çıxmır. İndi bu mömin də elə bacar onun, səndən zəif olsa da keç onu. Eybi yox da ki, bu zəif adamdır, ona hər şey eləyə bilərəm, Allaha xatir eləmirəm. Eybi yox. Heç kimə də demə ki, elə özündə bil ki, neynəməsən, neynəyəsən, məsələn, ona bir şey eləmirsən. Möminlər nə qədər bir-birlərinin sözünü keçmədikcə, təkəbbür xəstəliyi onların canında özünə yer alır. Allah mütəalidir ki, mən ona hökmümün qapısını açmaram, o adam ki, təkəbbürlüdür. O adam ki, özün böyük bilir. Həzrəti Peyğəmbər əleyhissalamı hara göndərmişdi? Kəbiyə. Nə demişdi? Gedərsən bəraət ayəsin, 4 dənə Nisa surəsindən ayı oxuyarsan, müddət qoyarsan. Bu müddətdən sonra biz ki gedəcəyik ora, Peyğəmbər gəldi. Məkkəyə çatan kimi əleyhissalama nə dedi? Dedəm oğlu, çıx çiynimə bütləri at yerə. O rivayətdə var, Həzrəti əleyhissalam dedi ki, ya Rasulallah, sən çıx mənim çiynimə. Dedi ki, oğlu, sən məni götürə bilməzsən. Ki, əlbəttə çox mənaları var. İstəmirəm, mən o mövzunu danışam. Əz qəza Həzrəti Əmir Əl-Möminin çıxdı Peyğəmbərin çiyninə, bütləri götürdü atdı yerə. O bir bütxananı dağıtdı. Həzrəti İslam Peyğəmbəri Peyğəmbərliyə seçildi. Peyğəmbərliyə seçiləndən sonra bütlərlə mübarizə aparırdı. Amma İslamın həqiqəti bizim daxilimizdə yaşatdığımız bütlərlə mübarizədir. İslam peyğəmbərinin Məkkədən Mədinəyə hicrəti bundan ibarət olub. Mədinədən Məkkəyə gəlişi bundan ibarət olub. Peyğəmbərin müharibələrində hədəf bu olub ki, insanların daxili bütün sındıra. Danışmayan bütlərin bəlası olmayıb. Canlı bütlər həmişə tarixdə bəla olub. Hər insanın daxilindəki mənəvi xəstəlik böyük bir bütdür. Peyğəmbər bununla mübarizə aparıb. Möminin tərifin desək, Qur'an-ı Kerim məntiqində, daxilində Peyğəmbər yolunu tanıyandan sonra heç bir şey qoymayan qala. Heç bir şey qoymayan qala. Məhcidə gələnə qədər hər nə var idi, arxada qaldı. Allahın evindən sonra özündə bir şey saxlamayan, buna deyərlər mömin. Hər şeyi bura uyğun formalaşdıran, məhcidə uyğun, dinə uyğun, şəriyyətə uyğun, Peyğəmbər və Ali Peyğəmbərə uyğun, imamların həyatına uyğun, buna deyərlər mömin. Yəni özündə bir şey saxlamadı, daxilində bütün bütlərin hamısını sındırdı. Dünya bugün bütpərəstliklə doludur. Dünyanın hər tərəfi bütpərəstlikdir. Az sayda bütsüz yer qalıb. Biz birinci gərək öz daxili bütümüzü təmizləyək. Xaricdə olan bütpərəstlərlə mübarizədə müvəffəq ola bilək. Hələ özümüzün bütpərəstliyimizdə uduzmuşuq. Biz istəyirik görsənən bütlərlə mübarizə aparaq, çətin olar bunlar. Bu bütpərəstliyin yolu İslam Peyğəmbəri gələn kimi bütləri təhqir eləmədi ki. İnsanları birinci la ilahe illallah Allahın təkliyinə çağırdı. Ki o iki insan onu qəbul elədi. Peyğəmbərin risalətin, peyğəmbərliyin qəbul elədi. Sonra peyğəmbər deməsə cəmaat o bütlə mübarizə aparacaq. Çünki vəzifəsini tanıyacaq. Öz fitrətinə qayıdacaq. Elə bu cəhətdən, elə bu yoldan, elə bu səbəbdən Allah mütəal bizdən istəyir ki biz təkəbbür də bizim bir dənə büt xəstəliyimizdir. Daxilimizdə mənəvi xəstəliyimizdir. Hər kimin qəlbində var bir bütdür. Gərək onu sındıra bilə ki, Allaha ibadət eləyə bilə. Kim əgər daxilində o bütü yaşadırsa, onda Allaha ibadət eləyə bilməyəcək.
Ki o rivayetlerde okuduğumuz kimi İmam Sadık Aleyhisselam buyurur ki, kimin dahilinde bir zerre hardal dənəsi kadar təkəbbür var, yani o bir büt saxlayıb qəlbində, o Kəbənin üzün dolandırıb Kəbiyə, ixlasən ibadət eləyə bilməyəcək. Və hər bir kəs də o təkəbbürün meyarın özündə eləyə bilər görsün. Əgər onu görüb, onu ilə mübarizə aparıb, insan üstündə çalışmasa, heç vaxt. Heç vaxt, əslən və əslən, əbədən və əbədən Allahın yolunda sabit qala bilməz. Mümkün deyil, qardaş, bir nəfər təkəbbür xəstəsin bilə, özün əlacına çalışmaya, elə bilə Allahın yolunda müvəffəq olub qalacaq. Bu əsla mümkün deyil. Allah mütəal buyurur ki, mən səmanın qapısını onun üzünə açmaram. Yəni ona mən fürsət vermərəm, rüsxət vermərəm ki, o mənim bir dənə hökmümü neynəsin, yerinə yetirsin. Və əksinə, yerinə yetirdiyi digər hökmləri də o təkəbbür xəstəliyi zamanla aradan aparacaq. Bir zaman baxacaq ki, heç bir ilahi əmirlərə baş əyə bilmir. Pərvərdigara, səni anda verirəm, rəhmətinə xatir, bütün mənəvi xəstəliklərdən bizə pənah ver. Pərvərdigara, bütün mənəvi xəstəliklərin yolunda çalışmağı bizə lütf elə. Pərvərdigara, sənin rəhmətinə xatir, mərhəmətinə xatir, dərgahına əl açılan əllərin naümid geri qaytarma. Evində, ictimaiyyətində hər kimin hər növünə müşkülü var, müşküllərin həll elə. Allah dərdi olanların dərdinə əlac elə. Allah möminləri bir-birinə qarşı rafu mehriban qərar ver. Allah bu cəmin vəhdətin daha da əfsud elə. Müsəlmanların, möminlərin barəsində məkruhi ilə fikirləşənlərin barəsində məkruhi ilə qərar ver. Həzrət İmam Əz-Zamanın zuhurun təcil elə. Gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Ağanın sayəsində rəhbər müəzzəm və sail füqəhanı yerin göyün bəlasından hifz elə. Allah aqibətimizi xətmi bir xeyr elə. Xəstələrimizə şifaya acil lütf elə. Dünya müsəlmanların, dünya zalimlərinin müqabilində izzətlə, şərəflə qalib qərar ver. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvən ahad. Sadəqəllahu aliyyul azim. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.